Selam şagirdler, Ümumi Tarih 11. sinif mövzumuz Böyük Britaniya 1945-2017. illərdə. Böyük Britaniya müharibədən qalib çıxsa da ABŞ ve SSRİ'dən geridə qalırdı. Clement Attlee'nin dövründə, Clement Attlee 1945-51. illərdə hökumət başçısı idi. 1945. ilin iyulunda keçirilən parlament seçkilərində Clement Attlee hakimiyyətə gəldi. Leyboristlər partiyasından idi Clement Attlee. Leyborist hükümetin birləşdirmə siyaseti nəticəsində kömür, qaz, polad dökmə, elektrik enerjisi, kimya sənayesi sahələri, rabitə vasitələri, daxili nəqliyyat və banklar dəyəri sahibkarlara ödənilməklə milliləşdirildi. Yeni sosial sığorta sistemi yaradıldı və dövlət əhalini ölkə tarixində ilk dəfə pulsuz tibbi yardımla təmin etdi. Siyasi sahədə leyboristlər parlamentdə Lordlar Palatasının hüquqlarını məhdudlaşdırmağa müvəffəq oldular. Attlee hökuməti müstəmləkələri olan Hindistan, Seylon, Birma, Fələstin və İordaniyaya istiqlaliyyət verdi. Leyboristlərin nüfuzunu aşağı düşməsinin səbəbləri isə vergilərin artırılması və kartoçka sisteminin saxlanılması idi. Winston Churchill'in dövründə. Churchill 1951-ci ildə parlament seçkilərində yenidən qalib gəldi, o Mühafizəkarlar Partiyasından indi. Xatırladaq ki, Churchill 1945-ci ildə parlament seçkilərində Attlee'yə uduzmuşdu. Winston Churchill 51-ci ildə yenidən başnazir oldu. Mühafizəkarların həyata keçirdiyi tədbirlər isə Leyboristlərin iqtisadi və sosial sahədə həyata keçirdikləri siyasəti qismən dəyişdirdilər. Polad dökmə sənayesinin nəqliyyat yenidən özəlləşdirilərək keçmiş sahiblərinə qaytarıldı. Müstəmləkələri olan Sudan, Malayya Federasiyası, Qızıl Sahil, Kipr və Nigeriyaya müstəqillik verildi. 1950-ci illərdə Böyük Britaniya sənaye istisalının həcminə görə dünyada ABŞ'dan sonra ikinci dövlət oldu. Müstəmləklərdən məhrum olma ölkənin iqtisadi inkişafına ciddi təsir göstərdi. Həm Attlee'nin, həm də Churchill'in dövründə müstəmləklərə müstəqillik verilmişdi. Almanya Federasiyası, Fransa, AFR 1949-cu ildə yaranmış Almanya Federativ Respublikası, Fransa və Yaponiya iqtisadi inkişafda İngiltərəni ötüb keçdi. Hollister problemi. 20-ci əsrin 60-cı illərinin sonlarında 1968-ci ildə Hollister, yəni Hollister Şimali İrlandiya idi, İrlandiya ilə birləşmək uğrunda mübarizəsi başlandı. Hökumətin buraya qoşun yeritməsi vəziyyəti daha da ağırlaşdırdı. 1997-2001-ci illərdə parlament seçkilərində Leyboristlər qalib gəlmişdilər, mühafizəkarları əvəz edən Leyboristlər Lordlar Palatasında islahat keçirdilər. Hollister məsələsi ilə bağlı tərəfləri qanı edən sazişlər imzalandı. 1990-cı ilin aprel 10-da Belfast və ya Pasta sazişləri imzalanmışdı. Hollister də bu sazişlərə görə vəziyyətin nizama salınması məqsədi ilə Böyük Britaniya, İrlandiya və Hollisterin siyasi partiyaları arasında bağlanmışdı bu müqavilə. Hollisterə geniş muxtariyyət hüququ verildi, silahlı qruplaşmalar tərk silah olunmalı idi. 2007-ci ilin avqustun 1-də Böyük Britaniya qoşunlarının Hollisterdən çıxarılması başa çatdırıldı. 1973-cü ildə Böyük Britaniya Avropa İqtisadi Birliyinə qəbul olundu. Xarici siyasətdə Böyük Britaniya ABŞ-la əməkdaşlığı davam etdirir, NATO-nun fəaliyyətində yaxından iştirak edirdi. Margaret Thatcher'in dövründə 1979-1990-cı illərdə 1979-cu ildə seçkilərdə mühafizəkarlar qalib gəldilər və Dəmir Lady adlandırılan Margaret Thatcher başnazir oldu. Dəmir Lady nədir? 1976-cı ilin yanvarın 19-da Thatcher'in öz çıxışında SSRİ-ni tənqid etməsinə cavab olaraq Krasnaya Zvezda qəzetinin müxbiri Yuri Gavrilov yanvarın 24-də Dəmir Lady qorxudur adlı məqalə dərc etdirdi. Bu ad ömrünün sonuna kimi Margaret Thatcher'in ləqəbi kimi qaldı. Daxili siyasətdə ilk addım ölkədə xüsusi sahibkarlığın dirçəldilməsi oldu. Dövlət müəssisələrinin 3-də 2-si özəlləşdirildi, sərt maliyyə siyasətinə başlanıldı, vergilər artırıldı, kommunal təsərrüfata, mədəniyyətə və təhsilə ayrılan xərclər isə azaldıldı. Dövlətə məxsus sənaye, nəqliyyat və kommersiya müəssisələrinin 3-də 1-i özəlləşdirildi, onların səhmlərinin fəhlə və qulluqçular tərəfindən satın alınmasına təşviq edildi. Kiçik və orta sahibkarlığa dövlət qayğısı artırıldı. Falkland böhranı.
1982-ci ilin aprelində Argentina Böyük Britaniyaya məxsus olan Falkland adalarına qoşun çıxardı. Falkland böhranı Dəmir Leydi üçün mühüm sınaq oldu. Thatcherin hökumətinin cavab tədbirləri ilə adalar geri qaytarıldı. Bu da Thatcherin ən uğurlu tədbirlərindən biri idi. İqtisadiyyatın sürətli inkişafı və firavanlıq dövrü uzun sürmədi. Büdcə kəsri, inflyasiya, işsizlik artdı. Yeni vergi islahatı cəmiyyətin əksər hissəsi tərəfindən sosial ədalətsizlik kimi qiymətləndirildi. Hökumətdə onun siyasi avtoritarizminə qarşı etirazlar artdıqda Thatcher 1990-cı ilin noyabrında istifa verdi. Vergi islahatı onun istifasından sonra ləğv edildi, Şotlandiyanın və Uels'in muxtariyyətləri genişləndirildi. Muhafizəkarlar 1997-ci ilə kimi hakimiyyətdə qaldılar. Böyük Britaniya dünyanın iri sənaye dövlətlərindən biridir hal-hazırda, bugünkü dövrümüzdə. Xarici kapital qoyuluşunun miqdarına görə isə ABŞ-dan sonra dünyada ikinci yeri tutur. Diqqətinizə görə təşəkkür edirik.